Listdə hansı peşə sahiblərinə formalaşmalıdır? Bu sual cəmiyyətdə daim müzakirə mövzusu olub. Bu dəfə namizədlərin ixtisası ilə bağlı danışacağıq. Əvvəlcə qeyd edeyim ki, 2015-ci il Milli Məclisdə seçkilərdə iddiaçılar müxtəlif peşə sahibləridir. Elə diaqramdan da gördüyünüz kimi, namizədlər arasında siyasətçilər, elm təhsil işçiləri üstünlük təşkil edir. Namizədliyi irəli sürülən 767 nəfərin 110 nəfəri, demək, 110 nəfəri siyasətçi, 32 nəfəri hüquqşünas, 47 nəfəri iqtisadçıdır. Həmkarlarımız olan jurnalistlər də seçki marafonunda fəal iştirak edir. Onlardan ümumi say göstəricisi 42-dir, rəqəmdə görürsüz. Ən yüksək say göstəricisi isə elm təhsil işçilərinə aiddir ki, 767 nəfərin 191-i bu kateqoriyanı əhatə edir. Sosial sferaya daxil olan səhiyyə işçilərinin sayı isə 40 nəfərdir. Qeyri-hökumət təşkilatları və bələdiyyələrdən də seçki marafonuna qoşulanlar var. Onların sayı 35-dir. Diaqramda göstərilir bu rəqəmlər. Deputat olmaq istəyən sahibkarlar isə 61 nəfərdir. Qanunvericiliyə əsasən onlar deputat mandatına sahib olduqda əvvəlki fəaliyyətlərinə xitam verməlidirlər. Aqrar sahə və incəsənət işçiləri isə bu dəfə namizədlər arasında azlıq təşkil edir. 12 nəfər aqrar sahə, 15 nəfər incəsənət nümayəndəsidir. Namizədlərin 46 nəfəri təsərrüfat işçisi, 26 nəfəri təqayüdçü, 94 nəfəri işsizdir. 16 nəfər isə və s. peşə sahiblərinin sahibləridir. Və hörmətli tamaşaçılar, biz növbəti diaqramımızla bağlı sizə məlumat veririk. Beləliklə, göründüyü kimi, indi biz 2010-cu ilin Milli Məclisə seçilən deputatların peşələri və ixtisasları üzrə bölgə üzrə nəzər yetirəcəyik. Əməkdaşlarımız o diaqramı versinlər bizə. Demək, 125 nəfər deputatın 32-si siyasətçilər olub, hüquqşünaslar 10 nəfər, iqtisadçılar 18 nəfər, jurnalistlər 9 nəfər olub. Namizədliyi irəli sürülənlər, ötən Milli Məclisə seçilən elm təhsil işçilərinin sayı çoxluq təşkil edib, 21 nəfərdir. Səhiyyə işçiləri bu bölgədə 2 nəfər, qeyri-hökumət təşkilatları və bələdiyyə üzvləri 8 nəfər, sahibkarlar 14 nəfər, aqrar sahə mütəxəssisləri isə 4 nəfər olub. İxtisaslar üzrə seçilən deputatların sayı isə 8 nəfərdir, yəni başqa namizəd deputatlar üzrə. Bax belə, hörmətli tamaşaçılar, biz TTV-nin xəbər kollektivi olaq.